Ben senin bu kadar abırsız adam olduğunu bilmezdim. Ama sen ne bilsene sevgini et. En azı ben sen kimi? Dostun batısına göz koymadan eşit değil mi? Adam dostuna, ne sildi dostu sözü? Adam dostuna yumruk bura. Sen neredeydin? Almaz'ın yanında. Ne? Ya normal ata olup, aile olup onun yanında olacaksın ya da çıkıp geleceksen bizim hayatımızda. İnsanımız bilir ki siz hansı şartlarla buradasınız. Siz dağılan aile üstünde aile kurabilmezsiniz. Başkasının bədbəxtliyi üzərinə xoşbəxtlik qurulmur. Şair tərəfi də var ey bunun. Almaz xalan, səni gələcəkdə Tahir almaq istəyir. Nə? Mən ayağa qalxmaq həm də mələyə görə istəyirəm. Amma sonuncu dəfə onun gözlərinin içinə baxanda mənə qarşı heç bir hissinin qalmadığını gördüm. Yəni xətrimə dəyən olsa da özüm cavabını verə bilərəm. Dilsiz zat deyiləm ki. Mən qəşə cavab verdiklərindən biri də mənim. Xəyanət 27 dekabr saat 22-də Xəzərdə.